Salam əziz dinləyicilər. Sırada negatif sentensiz var. 26 sualımız var. Gəlin bir yerdə baxaq. Ümumi qaydamız burada nə idi bizim? Sadə cümlədə iki inkar bir yerdə işlətmirik. Sonra bəzi şeylər var ki, məsələn, some, something törəmələri. Bunları biz inkar cümlədə işlətmirik. Gəlin suallara baxdıqca biz görəcəyik. Never do anything. Bəli. In a hurry. Tələsik heç nə etmə. Bəli. İnkar cümlə var və eyni də inkar cümlədə işlənir. Dolayısıyla yerdə qalanlar səhv olacaq kimi baxa bilirik. Don't, bu da inkar, nothing, bu da inkar, iki inkar, bir sadə cümlədə istifadə etmirik. Never, inkar, something, amma inkarda işlənmir. Burada yenə never, don't, never, do, no yazıb, iki dənə inkar yenə verilib. Dolayısıyla birinci cümləmiz doğrudur. İkinci cümlədə they will join us too. Bu cümləni təsdiqdə verib, sadəcə biz bunu inkarda verməliyik. Biz ümumiyyətlə bilməliyik ki, to-nu biz təsdiqdə işlədirik, amma onun qarşılığı, yəni inkarda either-dir. Yəni either-ı tapmalıyıq. Əlbəttə, will inkarı will not və ya qısa olaraq won't kimi verə bilirik. Gəlin variantlara baxaq. Burada yenə to-nu verib. Burada also-nu verib, yəni onları inkarda biz işlətmirik. Neither-ı ümumiyyətlə əl çəkirik ondan. Deməli, iki variant dediyimiz either to-nu inkarda əvəz eləyib. Burada will not verilib, amma burada ümumiyyətlə will özü yoxdur. O da mümkün deyil. Növbəti sualda either or ya, ya da biz bunu inkara aparanda neither nor, yəni nə, nə də kimi. Belə deyək də verməliyik. Amma təbii ki, qalan hər şey yerində qalacaq. Yəni, an apple, bir də a pear, bunlar artikllarını bu halda itirmir. Baxaq. That was either an apple, ya alma idi, ya armud kimi. Nə alma idi, nə armud olacaq. Baxırıq, burada itirib. Neither an apple nor a pear. Burada normal düzgün görsənir. That was, burada artikllar yəni yoxa çıxıb, burada yoxa çıxıb. Burada artikllar yerində, neither nor yerində, amma bir dənə də not yazıb, bu olmaz. Dolayısıyla həmin variant yəni səhv kimi qəbul eləyəcək. Növbəti sual, bu da negatif sentens soruşur. Though the sky was cloudless, baxmayaraq ki, bulutsuz idi səma, I saw neither the moon, nor the stars there. Nə orada ay, nə də ulduz gördüm. Yenə baxaq. Deməli, ən azından bağlayıcı sözləri bilirik. Neither, nor olmalıdır. Burada or yazıb. Sonra I didn't see. Və didn't zaten özü inkardır. Bir də no ilə biz verə bilmərik. Burada da eyni qaydada. Didn't, neither ola bilməz. Couldn't, nothing ola bilməz. Dolayısıyla xəbəri təsdiqdə verir, amma ifadəni bağlayıcını inkardır. I saw neither the moon nor the stars there. Olacaq. Növbəti sualımız. Yəni baxırıq. Neither nor. Okey görünür. Baxaq. Neither no. Belə bir şey yoxdur. Neither nor verilib. Gözəl. Didn't go. Burada da ikinci bir inkarı verib. Yəni neither nor olmalıydı. Neither nor verilib. Yəni didn't verib burada. Bu da mümkün deyil. Keçirik 6-cı sualımıza. The farmer has a house and a garden. Deməli, bir evi və bir bağı var, deyirik. Burada da tutaq ki, nə bağı var, nə şey, evi var. Əlbəttə, quruluşa baxacaq. Burada deməli bir məsələ var ki, əgər biz bunu no or kimi bağlayıcısıyla bağlasaq, o zaman burada artikllar düşür. Yəni artikllar burada ehtiyac yoxdur. Amma notla, yəni digər hallarda isə artikla əgər sayıla bilən isimdirsə, tək isimdirsə, o zaman artikl, yəni qeyri-müəyyən artikl əlbəttə qoymalıyıq ki, burada qoyulmalıdır. The farmer has not. Əslində belə götürəndə burada has-ı da inkar eləyəndə biz əslində doesn't have verməliyik. Çünki has got-un inkarı hasn't got-dur. Amma has-in inkarı doesn't have olmalıdır. Necə ki, burada D variantında doesn't have verib. Amma a house, a garden bunu vermiyib. Dolayısıyla ona görə səhvdir. Əlbəttə, no
No ilə isim arasında artıq article girməyəcəyinə görə buradakı article-ları avtomatik çıxartmalıyıq. Yəni, bir axt dediyimiz kimi, has not-u inkar kimi eləsə, doesn't have kimi verməliyik. Dolayısıyla A variantı bizim doğru variantdır. Has no house or garden. My uncle had a son and a daughter. Yəni, burada yəni, had-i, belə deyək, ya had no son or daughter verməliydik. Ya da ki, had-in inkarını didn't kimi. Yəni, hadn't-ı çıxırıq, no ilə isim arasında eyni qoya bilmirik. Yəni, burada hadn't-ı çıxırıq. Didn't have ola bilər, amma didn't have artikllar yerində qalmalı idi. Olacaq o zaman nə? Had no son or daughter. Bəli, no ilə isim arasında artıq artikl ehtiyac yoxdur, düşür avtomatik olaraq. Növbəti sualımızda İnkarda yəni cümlə işlənir. Either nor belə quruluş yoxdur, bağlayıcı. Neither nor var. Is eager to go anywhere tonight. Bəli, anywhere düzgün istifadə olunub. Yəni, en inkarda işlənir. Burada da neither nor verilib. Sadəcə olaraq, yəni, ikinci bir inkar verilib olmamalıydı. Neither nor gözəl verilib. Yəni, nə Alice, nə də Helen istəhlidir. Bu axşam harasa getməyə kimi tərcümə eləyəcək bunu. Neither nor, amma burada no way yazıb. Halbuki artıq bir inkar var cümlədə. Burada da not və no way bir-birinə elə edir. İki inkar kimi işləmiş olur cümlədə. Növbəti sualımızda was a spoon. There was a spoon and a fork on the table. Bir qaşıq və bir çəngəl var idi stolun üstündə. Bunu inkar eləməliyik. Deməli, either or-u not kimi vermək olar. Yəni, not either or kimi. Yəni, hansı ki, neither nor-la sinonim kimi fikirləşə bilərik. Amma və lakin buradakı artikllarını itirməməli. Artikl itirməsi biz no or-da ancaq verə bilirik. Digər hallarda əgər artikl varsa yerində qalmalıydı. Dolayısıyla burada da eyni vəziyyətdir. No-da olar, bəli. No-da artikl zaten düşməli idi avtomatik, amma burada düşməyib. Deməli, növbəti varianta baxırıq. Neither a spoon nor a fork. Bəli, həm neither nor-u düzgün işlədim, həm də artikllar, sözlərin artikılları yerində qalıb. No ilə zaten işlədə bilməyəcək. Və 10-cu sualımız. Both students and teachers have gathered in the hall. Yəni, həm şagirdlər, həm müəllimlər yığışıb zala. Both and, yəni ki, nə müəllim, nə şagirdlər.